Cümə rəhmətdir, cümə bərəkətdir, cümə sülhdür. Cüməmiz mübarək aytacaq. Allah etdiyimiz qəzaları yaxşı əməllərimizlə dərgahında savabı ilə qarşılasın. 99 adının hürmətinə içindən keçəni mənə nəsib elə Allahım. Bilirsən aytacım, cümə günü özəl bir gün olduğunu sən mənə öyrətdin. Əsla bunu unutma. Cümə gününün dualarının qəbul olan gündür. Allah duanı dilimizdən, ümidi qəlbimizdən, qəlbimi səndən ayırmasın. Amin. Aytacım, həzrətdən şikayət etmə. Gözlədiyim biri olduğu üçün şükür et. Əlhəmdülillah deyə. Çünki aldığımız hər nəfəs Allaha bir lütfdür. Əlhəmdülillah ya Allah. Cüməmiz mübarək müminə. Allah tutduğun orucu qəbul etsin. Kun bekun, sən ol deyə olsun. Ya Rəbbi, əssalamun aleykum. Cümə gecəmiz mübarək.